Yani biz bir Müslüman olarak, mümin olarak Allah Subhanahu wa Taala getdiyimiz bu itaət yolunda çətinlik çəkirik. Yəni görürsən ki, 5 il, 10 il əvvəl bir ayə, bir hədis oxuyanda təsirləndiyimiz kimi bugün təsirlənmirik. Yəni bugün elə insanlar var ki, onlara ayə deyirsən, sanki möhkəm bir divara bir daş atırsan. Necə ki, sən bir divara, betondan olan bir divara var gücünlə bir daş atsan, o divarda bir əsər-əlamət qoyacaq, ən belə çox təsir etsə bir cızıq qoyacaq. Ondan artığını təsir etməyəcək. Və belə insanlar da var. İnsan var ki, görürsən, sənin dediyin ayə, hədis ona biraz daha çox təsir edir. Yəni bir müddət, qısa bir müddət, 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə özünü təfəkkürə verir. Düşünür ki, yəni Allah Subhanahu wa Taala bu ayədə mənə belə buyurur, məndən bunu istəyir və s. Və sonra unudur gedir. İnsan da var ki, ayəni oxuyur, təsirlənir 1 saat, adam var 5 saat, adam var 1 sutka. Adam da var ki, oxuduğundan günlərlə təsirindən çıxa bilmir. Demək, bunun səbəbi nədir? Bunların səbəbi biz müsəlmanların gündəlik həyatımızda bulaşdığımız, bizi ləkələyən, bizi bulaşdıran günahlardır. Yəni, günah deyəndə o dəqiqə kimisə zina eləməyi, oğurluq eləməyi, nə bilim, yalan danışmağı, bu şeylər ağla gəlməməlidir. Günah məfhumu daha əhatəlidir. Necə ki, ibadət Allah Subhanahu wa Taala'nın sevib və razı qaldığı bütün sözlər, əməllər, qəlbindən keçirdiklərin belə ibadətdirsə, günah da həmçinin o cür geniş məfhumdur. Adi sən məscidə gedirsən, bir müsəlman başqa bir müsəlmanla qarşılaşanda, onunla sən qəlbində kin, nifrət bəsləyirsənsə, sən artıq günah daşıyırsan. Və bu, sənin qəlbinin kilidlənməyinə səbəb olur. Hələ o ki, qaldı salam verməyəsən, salam kəsəsən, münasibətləri qırasan, məscidin içərisində cəmaat düşmənçilik eləyəsən. Bütün bunlar cəmiyyətdə olan həmin o toplumun özünü bədbəxt eləməsidir. Özünü bədbəxt eləməsidir. Və bugün biz, təkcə biz düşünməməliyik ki, mənə salam vermir filan kəs. Biz salamlaşmırıq deyib, biz o dərdi çəkməliyik. Yəni, kimi sözlərini günaha atmaq lazım deyil. Eyni zamanda da biz özümüzlə fikirləşməliyik ki, biz müsəlmanlar salamlaşmırıq. Çünki bu, elə bir bəladır ki, o kiməsə bulaşırsa, ətrafında olan hamısını da bulaşdıracaq.